Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Mövzu ilə bağlı bizim mediaya açıqlama verən nəqliyyat eksperti Elməddin Muradlı avtomobillərə bu şəkildə müdaxilənin yol verilməz olduğunu bildirib. Bu, gələcəkdə texniki problemlərə səbəb ola bilər. Çünki maşın istehsal olunarkən onun texniki göstəriciləri Avro 4 standartına uyğun yanacaq üçün hazırlanırsa, kimsə onu dəyişib Avro 2-yə uyğunlaşdıranda əlbəttə problem yaranacaq. Bu cür yol verildiyini təəssüf hissi ilə qeyd edən ekspert əsas problemin yanacağın keyfiyyətinin aşağı olmasından qaynaqlandığını qeyd edib. Təsəvvür edin, Azərbaycan neft istehsalçısı ölkə olsa da yanacağın keyfiyyəti aşağı olduğu üçün biz avtomobillərə texniki müdaxilə etmək məcburiyyətində qalırıq. İnsanlar məcburiyyətdən bunu edirlər. Azərbaycanda yanacağın keyfiyyəti isə getdikcə aşağı düşür.